Başqa ayə, Münafiqun surəsi 5-ci ayə. Və izə qilə ləhum ta'alav yəstəğfir ləkum Rəsulullah. O zaman ki, onlara deyiləndə, onlara kimə? Münafiqlərə. O zaman ki, münafiqlərə deyiləndə, ta'alav, gəlin, gəlin, yəstəğfir ləkum Rəsulullah. Allah Rəsulü sizin üçün istiğfar eləsin. Allah Rəsulü biz üçün istiğfar eləsə, Allah Rəsulünün istiğfarı hesabına, bizim üçün bağışlanmaq diləmə hesabına, biz ucalacaq yoxsa yox? Ona görə görsən nə deyir? Qul ta'alav və izad. O zaman ki, onlara deyiləndə ta'alav. Nəinki boş gəlin? Gəlin ucalmağa, gəlin ucalmağa, gəlin yüksəlməyə. Amma münafiqlər nə edirlər? Onlara deyəndə ki, Rəsulullahın yanına gəlin istiğfar eləməyə. Ləvvav ruusahum. Onlar başlarını çevirirlər. Vərəəytəhum yasuddun. Görürsən ki, onlar yolu bağlayırlar. Və hum müstəkbirun. Onlar təkəbbürlüdürlər. Siz an verəm ayə. Bu ayəni oxuyanda zəhnimizə nə gəldi? Zəhnimizə nə gəldi? Zəhnimizə o gəldi ki, bu günləri durursan, gedirsən Peyğəmbərin yanına istiğfar üçün. Orada bir dəstə insan, ləvvav ruusahum. Başlarını çevirirlər, üzlərini turşudurlar, sənə müşrik deyirlər. Uyğun gəlir, gəlmir. Nə fərqi var ki? Gət əzmə oxuyum ayən sənə. Və izə qilə ləhum ta'alav yəstəğfir ləkum Rəsulullah. O zaman onlara deyəndə ki, gəlin Rəsulullah siz üçün istiğfar eləsin. Başlarını çevirirlər, üzünü çevirirlər. Və onlar təkəbbürlüdürlər. Bu ayəni deyəndə nə deyirlər? Deyir, o Peyğəmbərin sağlığında idi. Siz öləndən sonra gəlmişsiniz. Əvvələn ayə zaman və məkanı yoxdur. Ayə bütün zamana, bütün məkana aiddir, Quran ayələri. Əgər biz ayələri bir zamana, məkana məxsus eləsək, onda bugün ayımızda istifadə edir. Çünki ayə 1400 il bundan əvvəl gəlib Quran. Bu günləri nədən istifadə edirəm? Bütün ayə 1400 bundan əvvələ aiddir. Sonra, bu bir. İkincisi, yəstəğfir ləkum Rəsulullahdir Allah. Ay İbn-i Teymiyyə məktəbi. Siz də ərəbcə bilirsiniz və bilirsiniz ki, feylül-muzari, yəni indiki zaman feyli ərəb dilində davam ediciliyə dəlat edir. Bunu 6 ay, 3 ay ərəb dili oxuyan uşaq bilir. Yəni, heç 3 ay yox, 1-ci ay. Elə təzə ki, başlayırsan ərəb dilinə, 1-ci dərs nədir? Kəlmə bölünür, ismə, feylə, hərfə. Feylin qismləri nədir? 3 qismi var. Mazi, muzari, əmr. Yəni, keçmiş zaman, indiki zaman və əmr feyli. Həmən bu ikinci dərsdə feyl bölünür, mazi, muzari, əmrə. Muzarini keçəndə məllim sənə nə deyir? Məllim deyir ki, muzari feyli, indiki zaman feyli də davam edicilik var. Davam edici. Yəni, desün ki, desün ki, ərəb dilində, məsələn, filan kəs gəlir, yəni o davam edir. Gəlməyi davam edir. Amma gəldi, gəldi, keçmişdə qutardı. Yaxşı, sən verirəm Allaha. Qədir gecəsində hər gecə, hər qədir gecəsində, yəni hər il qədir gecəsində mələklər və ruh nazil olur. Bunu necə ispat edirik? Qədir surəsi ilə. Hansı ayəsi ilə? Tənəzzəlu l-mələikətü və ruhu fiyhə biizni Rəbbihim min kulli. Qədir gecəsində Rəbbinin izni ilə, Rəblərinin izni ilə bütün mələklər və ruh nazil olurlar. Yerə nazil olurlar, sözü yoxdur da ya. Nazil olurlar. Yaxşı. Nazil olurlar. İndiki zamanda deyil, keçmiş zamanda. Amma Qur'anın nazil olunmasında Allah nə deyir? İnna ənzəlnahu. Biz Qur'anı nazil etdik. Keçmiş zamanda. Çünki Qur'anın nazil olması davam etmir. Peyğəmbərə nazil olub, daha yoxdur. İkincisi yoxdur. Amma mələklər və ruhun nazil olması, orada sən verəm Allaha, var orada hər il, var orada hər il sözü ayədə yoxdur.
Rəblərinin izni ilə hər bir əmirdən ötürü bütün mələklər və ruh nazil. Bütün mələyi niyə deyirəm? Çünki əl-mələikə, mələikə cəmdə əliflam daxil olur. Bilənlər bilirlər. Bütün sözü də orada yoxdur. Amma əl-mələikə özü bütün deməkdir. Əliflam orada cəmə daxil olunda bütün deməkdir. Bütün mələklər və ruh nazil olurlar. İndiki zamanda dediyinə görə nazil olurlar. Yəni, davam edir. Hər il Qədir gecəsində nazil olur. Belə yerdə ərəbin bir misali var, deyir, ba u ka təcur, ba ila təcur. Yəni, sənin ba hərfin cər eləyir, mən ba hərfim cər eləmir. Yəni, sən Qədir gecəsində hər il mələklərin nazil olmasın, indiki zamandan ispat edirsən, mən Peyğəmbər Salavatullahın yanına gedib, onun istiğfar diləməsin, feyli müzahirdən istifadə eləyəm mərə. Yəstəğfir ləkum Rəsulullah. Allah deyir ki, o münafiqlərə deyəndə ki, gəlin, Rəsulullah sizin üçün istiğfar eləsin, onlar başlarını çevirirlər. Və ikincisi, mən sübut edeyim sizə ki, Peyğəmbər sələvatullahın öləndən sonra da sahabi sələfin, xoşda gəldi bu sözə, sələf sahabinin, sahabaların, yəni keçən sahaba, sələf yəni keçmək, sələf-ü salihin dili ardınca gedirik də biz, yəni salih sahabaların. Salih sahabədən mən misal gətirim ki, Peyğəmbər sələvatullahın yanına gəlir. Sənədi Musnad Əhməd ibn-i Həmbəd. Əbu Əyyub il-Ənsari, Peyğəmbərin gözəl sahabəsi, Allah ondan razı olsun. Ki, Peyğəmbər səhvətlə Mədiniyə gələndə o qarşıladı. Əbu Əyyub il-Ənsari, Mərvanın zamanı idi. Mərvan vali idi Mədinədə. Mərvan ibn-i Həkəm vali idi. Mərvan ibn-i Həkəm bilirsiniz. Mərvan ibn-i Həkəm yeganə adamdır ki, Peyğəmbər səhvətlə ondan atasın Mədinədən deportasiya edib, sürgün elətdir. Yeganə adamdır ki, onlara stop qoyulur. Mədiniyə girmək yasaqlanır. Mərvan həkəm. Qalan bunu heç kəs barəsində Peyğəmbər sallallahu əleyhi və səlləm bunu eləmir. Yad üzdə qalsın bir dəvəlik. İmtihanda sual gəlsə ki, yeganə insan kimdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onu və atasını qovub Mədinədən və haram eləyib o şəhərə girməyi? Cavabı Mərvan və atası həkəm. Və ona görə birinci tarixə gedin, baxın. Birinci xəlifədə Mərvan dedi ki, gəlin Mədiniyə, birinci xəlifə icazə vermədi. Dedi, Peyğəmbər səni qovub, hamı da bilir bunu. İkinci xəlifənin zamanında dedi, gəlin, dedi, xeyr, gəlmə, olmaz. Üçüncü xəlifə Mərvanı Mədiniyə icazə verdi gəlməyə, üstə gəlinsin, öz qızın da ona ərə verdi. İndi bu necə olur, necə olmuyor, daha bunu... Daha istəmirəm bu bəhslərə girin. Yaxşı, Bəxtət həftəsi təzə keçir. Yaxşı. Baxın, əzizlərim, məqsədim var mənim. Muaviyyə xəlifə olan kimi Mərvan ibn Həkəmi göndərdi Mədiniyə vali, icra kimi. Həzrət Əli şəhid olandan sonra ki, Muaviyyə xəlifə oldu, Mərvan. Mərvanın zamanıdır. Əbu Əyyub il-Ənsari gəlib Peyğəmbərin qəbrin üstünə gör, Musnad Əhməd ibn Əmbəl necə yazır? Deyir, fəvvəzə'ə vəzhəhu alə qəbri. Üzün qoyub Peyğəmbərin qəbrinə. Üzün qoyub Peyğəmbərin qəbrinə. Və cəəə Mərvan gəldi. Və qalə ləhu, və Əbu Əyyub il-Ənsariyə dedi, həl tədri mədə təsnə, heç bilirsən nə inirsən? Heç bilirsən nə inirsən? Nə oxşar gəlir? Mərvan ibn-i Həkəmin hərəkəti, indikilərin hərəkəti ilə nə uyğun gəlir? İndi də sən gedib üzvü, əgər, əvvələn icazə vermirlər, amma birdən üzvü qəbrə qoysun, o zaman sənə eyni bu sualı verəcəklər. Heç bilirsən nə inirsən? Şirk, küfür, haram, bidət və s. Mərvan ibn Həkəm bunu bilmiyor, o dedi Əbu Əyyub il-Ənsariyə. Sənədi Musnad Əhməd ibn Həmbəl. Əlbəttə, mən niyə Musnad Əhməd ibn Həmbəl deyəndə cild demirəm? Ona görə ki, Musnad Əhməd ibn Həmbəldə cildlə tapmaq çətin məsələdir. Çünki movzu adı demirəm, ünvan demirəm. Niyə görə? Çünki ünvan yoxdur Musnad Əhməd ibn Həmbəldə. Yəni, bilənlər bilirlər, kitabın adı Musnad, elə ona görə Musnaddır. Yəni, Musnad... Qoy, bunu deyimsə, yad üzə qalsın. Adətən kitab yazılanda necə yazılır? Ünvanla yazılır. Təharət, namaz, oruc barəsində olan hədislər toplanılır. Amma Əhməd ibn Həmbəlin Musnadi, ki əlbəttə özü və oğlu tərəfindən tərtiblənir. Musnad Əhməd ibn Həmbəlin kitabı isə ünvanla tərtiblənməyib, hədislər toplanmayıb. Ravi ilə, hədisi nəql eləyənlə. Məsələn, Əbu Hüreyrədən nəql olunan hədislər.
İstər Allah tanımağa aid olsun, istər fikrə, şəriətə aid olsun, istər tarixə aid olsun, istər. Yəni mövzu maraqlandırmır, ünvan maraqlandırmır onu. Maraqlandıran nədir? Bu hədisi kim nəql edir? Əmmar Yasirdən gələn hədislər, Səlmandan gələn hədislər, Əbu Zər il-Qəffaridən gələn hədislər, Əbu Əyyub il-Ənsaridən gələn hədislər və s. Yadınızda qaldı qardaşlarım, əzlərim. Hə. Ona görə orada baxarsınız, Əbu Əyyub il-Ənsaridən gələn hədislər bölümündə. Mervan gəldi, dedi ki, həl tədri mada təsnə, heç bilirsən, neynirsən. Hə. İndi bax ki, sələf-ı salihin cavabına bax. Səhabənin cavabına bax. Əbu Əyyub il-Ənsarının cavabına bax. Bax cavabına. Dedi, nəm, bəli. Ənə ədri mada əsnə. Mən bilirəm, neynirəm. Ənə atin nəbiyyə. Bələm atil həcər. Mən Peyğəmbərin yanına gəlmişəm, daşın yanına gəlməmişəm. Bundan aydın söz, bundan aydın dəlil, mən dəyə tanımıram. Mən deməli, sahabənin nəzərində Peyğəmbər öləndən sonra da Peyğəmbər kimi baxırdılar, yoxsa daş kimi? İndi kimdir sahabənin yolun gedən? Kimdir sələf-i salihin yolun gedən?